Son dəqiqə. Ramzan Kadyrov Kiyevə qonaq kimi getmək istəyib. Kadyrovun planı nədir? Ətraflı videoda. Əziz izləyicilər, kanalımıza abunə olmağı və bəyənməyi unutmayın ki, xəbəri hər kəs görsün. Bizim oğlanlar bugün bütün cəbhələrdə yaxşı iş gördülər, kəndləri, məhəllələri azad etdilər. Axaraz xəbər verir ki, bunu Çeçenistan rəhbəri Ramzan Kadyrov deyib. Düşünürəm ki, bir neçə günə biz əsas obyektləri tamamilə alacağıq. Daha sonra Kiyevə gedəcəyik. Əgər Kiyev özü bizə gəlmirsə, deməli gözlənilməz qonaq kimi getməliyik, deyə Kadyrov qeyd edib. Mərd TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.